Salam hörmətli YouTube kanal izləyiciləri. Bu gün biz sizə Fərdalan da Heydər Əliyev parkının yanında, tam mərkəzdə, yeni tikilə 16 mərtəbəli binanın 8-ci mərtəbəsində şəxsi istifadə üçün təmir olunmuş bir mənzil təqdim edirik. Bura mənzilimizin giriş hissəsidir. Giriş istibolda. Giriş Girişdən sağ tərəfdə belə bir mənzilimizin sanitar qovşağı var, geniş sanitar qovşağı var. Bütün aksessuarlar quraşdırılıb, tam hazırdır, yığılıb. Mənzil 16 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşən 2 otaqdan 3 otağa düzəldilmiş bir mənzildir. Heydər Əliyev parkının tam qarşısında yerləşir. Burada geniş belə bir mənzilimizin mətbəxi var. Mətbəx mebeli quraşdırılıb, kamera sistemi quraşdırılıb, tam hazırdır. Geniş belə bir mətbəxi var. Bütün otaqlardan balkona çıxış var. İsə bax burdan panorama birbaşa Heydər Parkına baxır. Heydər Parkından gözəl bir belə bir panoraması var. Burda isə mənzilimizin balkona çıxışıdır. Kombi xətləri çəkilib, hazırdır. Bura mənzilimizin mətbəxidir. Döşəmə laminatdır. Şəffsiz divar üçün təmir olunub. Burada belə bir çəçraq da lustru yığılıb. Bahalı materiallarda, keyfiyyətli materiallardan istifadə olunub. Şəxsi istifadə təmir olub, olunduğu üçün bahalı və keyfiyyətli materiallardan istifadə olunur. Bahalı qapıları var. Bahalı təmirdir. Belə bir burada da belə bir çılı sayılır. Bura bax giriş hissəsidir. Burada mənzilimizin belə bir balaca yataq otağı var. Uşaqlar üçün nəzərdə tutulmuş otaqdır bu. Bədəlləşdirilə biləcək halda hazırdır. Burda isə mənzilimizin geniş belə bir zalı var. Bura zalıdır. Burada görən əşyalar bütün hamısı mənzilə qalacaq. Mənzil, təkrarlayaram, 16 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 100 kvadratdır. 2 otaqdan 3 dağa düzəlmə mənzildir. Kombi xətt də çəkilib, hazır vəziyyətdədir. halı oboylardan keyfiyyətli materiallardan istifadə olunub. Geniş səliq var. Burda isə mənzilimizin böyük yataq otağıdır. Bura tam hazır vəziyyətdədir. Bir sözlə köç çəşə bir mənzildir. Mənzilimizin ümumi sahəsi 100 kvadratdır. 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Heydər Əliyev parkının tam yaxınında yerləşir, tam qarşısıdır. 16 mərtəbəli binanın 8-ci mərtəbəsidir. Bu yataq otağında da balkona çıxış var. Burdan da balkona çıxa bilərsiniz. Bura da mənzilimizin balkonudur. Yataq otağında da 2 balkonu var. Mənzilimizin qiyməti 105.000 manata satışa çıxıb. Sənəd kupçadır. Məzilin qiyməti 105.000 manatdır. Təbii ki, real alıcı olarsa Evə baxdıqdan sonra endirim edəcəyik. Nağd satılır, nisbətən kreditlə satılmır. Tam mərkəzdə 16 mərtəbəli binanın 8-ci mərtəbəsində 100 kvadrat mənzil, görünən əşyalar hamısı qalır. Köç yaşa bir mənzildir. Mənzilimizin qiyməti 105.000 manatdır. Daha ətraflı məlumat əldə etmək üçün YouTube kanalımıza abunə ola bilərsiniz. Sizin satışa çıxmış mülk, çıxmış mülkünüz varsa bizə müraciət edə bilərsiniz. Bu günə bu qədər, sağ olun.